Sağ ol Melis'kinde, necəsən? Sağ olun, sağ olun sizinlə. Məşqlərini gedirsiniz? Yaxşı şükürsün. Hazırsan? Əlbəttə. Rəqibini necə tanıyırsan? Səncə o hazırdır? Kickbox itman növündə ola bilər ki, titulları çoxdur, amma mən bilən onun nəsə bir nailiyyəti yoxdur MMA-də. Mən biləni, sən yaşda da Dilmandan balacasan. Bəli. Və o sənə dedi ki, o hələ uşaqdır, məndən belə deyir, reyting üçün istifadə edir. Kimin reytinginin, kimin qolunun güclü olub olmamağını o yəni ring göstərə bilərdi ancaq. Mən sənə uğurlar arzulayıram. Səndən gözəl bir döyüş və gözəl bir şov gözləyəcəm. Ringdə görüşərik. Salam Dilman, necəsən? Salam, çox sağ ol. Məşqlər necə gedir? Yaxşı, şükür. Mən eşitmişəm ki, demisən ki, mənim çoxlu titullarım var, mənə gəlib çata bilməyəcəklər. Sən ümumiyyətlə, hansı titullarım var? Yox, mənə çata bilməyəcəklər yox. Mən demişəm ki, mən titullu idmançıyam. Burada döyüşən idmançıların içində ən titullu idmançı mənəm. Həqiqətən mən böyük yarışlar görmüşəm, bunu oraya görmüşəm, bunu görmüşəm, böyük yarışlar görmüşəm. Onun baxımından dedim ki, mən titullu idmançıyam. Qaldı ki, qarşımdakı rəqibimə hörmət edəcəm. Bir insan olaraq hörmət edirəm, yəni böyük hörmət edirəm, amma rəqib olaraq hörmət görmürəm, hörmət edəmirəm. Rəqib olaraq, yəni mən özümü ondan çox üstün deyirəm. Səncə bu sözlərinlə rəqibin xatirinə dəyməyəcəksən? Xeyr. Çox sağ ol ki, suallarına çox səmimi cavab verdin. Bizim liqa sözün? Azərbaycanda gördüyüm ən güclü təşkilatdır, ən güclü liqadır. Çox sağ ol.